Galip gelip Mets sonuncu turda maçını bu stadyonda 2-1 hesabıyla üstelədi. Edəcək. Zubar Nadirov yaxşı oynamışdı. Komanda yollaşını yaxşı gördü. Rauf Əliyev istiqamətində topu ötürdü. Ama Timur topu uzaqlaşdırdı. Roşanın zərbəsi və top kapıdan aralı keçir. Popovic əsəbləşir. İstiqamətdən davam etdirmək olardı. Sumqayıt şəhərin əç hücumu Abdullah Abatsiyev sol tərəf ötürür topu. Qapı qarşısında ötürülən top və gol. Sumqayıt şəhəri hesab açdı. Gözlənilməz bir gol. Qonaq komanda hesab açır. Maçın 20-ci dəqiqəsində gözlənilməz gol Quzanlı Qəsəbə stadionunda. Əks hücum və Sumqayıt şəhər bu əks hücumu qolla tamamladı. Bir daha izləyəcək vurulan qolun təkrarını. Gözəl əks hücum təşkil etdi Sumqayıt şəhər. Sol tərəfə ötürdü topu Abdullah Abatsiyev. Bu isə 16 yaşlı Orxan Əliyevdir. Onun qapı qarşısına ötürdüyü topu 11 nömrəli Kamil Nurəhmənov qapıdan keçirdi. Qonaq komandanın futbolçuları meydanın mərkəzindəcə pressing tətbiq edirlər. Rəqibin daha da irəliləməsinə imkan verməyə çalışırlar. Ansi Agolli'dən gözəl hərəkətlər. Agolli'nin zərbəsi Popovic. Topu tutur. Qurbanov. İsmailov. İsmailov iki futbolçunun əhdəsindən üçüncüsünü keçir. Roşa. Roşa zərbə vurmaqlar. Roşa. Tağızadə əl oynadı. Emin Mustafayev. Agolli. Gənc hücum Çutrol İskəndərov da var. Popovic'dən növbəti gözəl oyun görürük. Rauf Əliyev meydanda yoxdur. Onun əvəzinə 6 nömrəli Rəşad Sadiqov ikinci hissədə oyuna başladı. Beləliklə ikinci hissə başladı. Ümumiyyətlə Qarabağ niyyətində milli komandanın futbolçuları kifayət qədər. Yerdə yetirilən gücdən zərbə. Qaraqarayev, Qaraqarayevin zərbəsi. Top meydanı tərk etdi. Daha bir təhlükəli qol vəziyyəti Sumqayıt şəhər komandasının qapısı qarşısında. Bu isə Qaraqarayevin zərbəsi. Təhlükəli alınmışdı kifayət. Adamiya. Saitigov. İsmailov. Əfran İsmailov. Adamiya. Saitigov. Yenə sağ cinahdan hücum. Yerli ötürmə Əfran İsmailov. Adamyanın zərbəsi top dirəyə deydi. İnanılmaz vəziyyət. Əfran İsmailovun təkrar zərbəsi isə alınmadı. Qarabağın yaratdığı ilk real qol vəziyyəti. Georgi Adamyanın zərbəsi dirəyə deydi. Sonra bir daha baxaq. Topu saxlamadan birbaşa qapıya vurdu. Georgi Adamya ötən mövsümün ən məhsuldar oyuncusu. Amma top dirəyə deydi. Hər iki, bundan sonra hər iki əvəz etmədən də istifadə edə bilər. Və bir daha epizodun təkrarına baxaq. 9 nömrəli futbolçu artıq oyundadır. Və hesabı 2-0. Sumqayıt şəhər hesabı 2-0 edir. Murad Səttarlı fərqləndi. Meydana ikinci hissədə daxil olan futbolçu. 59-cu dəqiqədə oyuna daxil olan Murad Səttarlı hesabı 2-0 etdi. Bu şokdur Qarabağ üçün. Şok. Murad Səttarlı hesabı 2-0 etdi. Sumqayıt şəhər komandası sensasiya edəcək belə geçsə. Quzanlı Qəsəbə stadionunda müdafiədə yenə yaranan boşluq və heç kəs Murada mani olmurdu. Murad da bu imkandan maksimum dərəcədə diqqət çəkir. Bernhard Rabın komandası Roşanın zərbəsi top qapıdan aralı keçir. Top qapıdan aralı keçir. Hesab arasındakı fərqi azalda bilərdi. Roşa. Braziliyalı yarım müdafiəçi 26 yaşı var. Offside yox idi. Topu da yaxşı saxlamışdı. Sol ayaqla da zərbə indirdi. Top dirəyin bir neçə santimetrliyindən meydana tərk etdi. Vaxt azaldıqca. Ümid də tükənir. Teli. Hücumçuların edə bilmədiyini reallaşdırmağa çalışdı. Dipi.
Edzipi iki futbolçunu aldattı. Ötürmesi Roşa'ya. Roşa. Zerbe vurmak lazımdı. Roşa'nın zerbesi Popovic'e oynuyor. Andrei Popovic. Sol ayakla zerbe. Gözel de zerbe alındı. Popovic de eyni gözellikle gola mani oldu. Popovic bu defa da topa sahip olur. Dalla maçta elde etti 2-1. Ve şampiyonluğu oynayan komandalardan birini seferde mağlup edir. 2-0 hesabıyla Murat Settarlı. Zerbe top kapının üstünden keçdi. Abdullah Abadsiyev'in zerbesi təhlükəli alındı. Kifayət qədər. Tura qədər. Ama ilk qələbəsinə olduqca yaxındı. 9-cu xalına yaxındı. Düzdür, sonuncu pillədə qalacaq Sumqayıt şəhər. Bu arada Qarabağ komandası hesab arasında fərq azaldı. Roşa fərqləndi. Birinci artırılma dəqiqədə. Qazar keçilər bu qola necə sevinirlər bunu görmək lazımdır. Qalıb. Vurulan qolun təkrarına bir daha baxaq. Roşa topu yaxşı saxladı və qapını dəqiq nişan aldı. 1-2. Gözəl oyun Roşa tərəfindən sol ayağı ilə saxladı, sağ ayağı ilə zərbə indirdi. Bu da final görməkdə tamaşaçılar. Ardıcıl ikinci qələbə Sumqayıt şəhər komandası tərəfindən. Səfərdə ilk qələbə Sumqayıt təmsilçisi tərəfindən. Qarabağ öz meydanında Sumqayıt şəhərə 1-2 hesabı ilə məğlub oldu.